Yunanistan prezidenti Katerina Sakellaropoulunun Rodos adasına səfəri zamanı giydiyi ayaqqabı sosial media istifadəçilərinin etirazına səbəb olub. Ölkə TV Haber Globala istinadən xəbər verir ki, Yunanlar dövlət başçısının bu hərəkəti ilə adanın önəmini ayaqlar altına aldığını bildiriblər. Qeyd edək ki, Sakellaropoulu 12 adanın Yunanistana birləşdirilməsinin il dönümü münasibəti ilə Rodosa gəlib. Onun müqəddəs adaya dağçılıq ayaqqabısı ilə ayaq basması ölkə əhalisini hiddətləndirib.